Salam, hər vaxtın xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzilimiz çıxıb satışa. 16 mərtəbəli binanın 9-cu mərtəbəsindədir. Qazlı kupçalı bir binadayıq, mənzil kupçalıdır. Xırdalan şəhərində Heydər Parkının qarşısında. Ümumi sahəsi 100 kvadratdır. 2 otaqdan 3 otağa peridek olunubdur. Santar qovşaqdır. Santar qovşaqlar ayrı-ayrılıqda yerləşir. Burada belə bir yataq otağı var. Çox gözəl bir yerdə yerləşir. Heydər Parkının tam qarşısıdır. İpotekası ayrılmış müştərilər də bu mənzili əldə edə bilərlər. Burada belə bir yataq otağı var. Burada isə belə bir qonaq otağı var. Burada isə belə bir mətbəx yığılıbdır. Bu mənzilin qiyməti 122 min manata satışa çıxıbdır. Xırdalan şəhərində tam mərkəzdə, qazlı kupçalı bir binada. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa, mülkünüzün satılmasında yardımcı ola bilərik. Bu günə bu qədər. Sağ olun.